Bismillahirrahmanirrahim. 11. ayağını okuyoruz. Ve izâ gîle lehum. O zaman ki değildi. Gîle yani değildi. Aslında guvilədir. Guvilə. Guvilə Arapça çətindir demək. Oldu givlə. Sonra vav i'ye göre, g'nin kəsrəsinə göre oldu i. İ oldu. Oldu gîle. Ve izâ o zaman ki. İzâ şərt ön qoşmasıdır. O zaman ki gîle değildi lehum onlara. Lə üçün hum onlar. Onlar için. La tufsidu. Bu nehi feylidir bu. Ona göre akırda nun itir. Tufsiduna oldu. La tufsidu. Nun itir. Fesat türetmeyin. Nehi gelir. Çekindiren feyli yani. Fil arbi. Yerde. Fi dağda çekildi. Fi özünden sonra yarın ön koşmanın ismi kesri halına salır. Fil arbi. Yeryüzünde fesat türetmeyin. Galu. Diyerler onlar. İnnema. Yalnız, innama yalnız mənasını verir. Qalu deyərlər. Vav orada larlərdir, cəmdir. Qalu deyərlər, innama yalnız. Nəhnu biz muslihun. İslahatçı yox. Yəni biz Ələsəlamı hakimiyyətdən uzaqlaşdırıcıq da islahat istəyirik. Özümüz oturacaq, islah edəcəyik. Bütün dünyanı, dövləti islah edəcəyik. Yəni zahirdə Muhammed s.ə.v-i razı edəcəyik. Və özümüzü böyle batində onun qulluğundan azad edəcəyik. Bu bizim islahımızın halıdır. Yəni qul olmayacaq ona. Ölüb gedəcək, dalsız adam qoyur yerinə, biz ona itaat eləməyəcəyik. Əla bilün. Əla bil tənbihin qoşmasıdır. Yəni bilün deməkdir tərcüməsi. Bilün ki innəhum həqiqətən innə yəni həqiqətən hum onlar humul mufsidun onlardır fəsad törədənlər. Bu hum birinci humla sonra el-mufsidun arasında bir də zəmirdir. Fasilə zəmir deyirlər buna, zəmir fəsil və ya zəmir fəsil deyirlər və o təkidi bildirir. Humul mufsidun, deyə bilərdi innahum mufsidun, amma belə demədi, innahum humul mufsidun, onlardır fəsad törədənlər. Əsl fəsad törədənlər onlardır. Çünki Allah dala onların niyyətlərini bilir, onların nifaqlarını bilir və Allah onlara lənət oxuyur və əmr edir müsəlmanlara onlara lənət oxusunlar. Onlar Əmir Əmr Əl-Əslamın düşmənləridir. Çünki onlar güman edirlər ki, islah edəcəklər, amma islah deyil bu, yalandan deyirlər. Və lakin, onlardır fəsad törədənlər yer özündə. Və lakin, lakin, la yaşarun, dərk eləmirlər bunu. Ki, qeyri-məsumdan rəhbər olmaz. Qeyri-məsum dünyanı idarə edə bilməz. Onu dərk eləmirlər. Və izə qilə ləhum. Və o zaman ki, deyildi onlara. Aminu, iman gətirin, iman gətirin, kəma, nə iman gətirin, Aleyhisselamın vilayətinə, kəma, necə ki, əmənənnəs, necə ki, insanlar, yəni möminlər iman gətirib, Səlman, Miqdad, Əbu Zər kimi, Əmmar kimi, yəni insaniyyətdə kamil insanlar iman gətiriblər, kamil insan kimi iman gətirin, qalu deyərlər, ənu'minu, burada sual üçündür, sual ədatıdır. Əlif üstündə həmzə. Ənu'minu, iman gətirək mi biz? Nu'minu. Kəma, necə ki? Əmənə, iman gətirib. Əs-süfəha u, səfəhlər. Əmənə, failidir. Süfəha, əmənə, failidir. Yəni kim? Nə sualına cavab verir? Ona görə axır zəhmət. İman gətirin, necə ki iman gətirək mi biz? Necə ki iman gətirib səfəhlər? Yəni zəlillər, Muhammədə zəlil olanlar. Ələ bilün. İnnahum onlardır humus sufaha. Səfəhlər onlardır. Əqilləri zəif onlardır özləri münafıqlər. Ki Əleyhissalam kimi insana peyğəmbərin vəsisinə iman gətirməyiblər. Və oturublar onun yerinə. Bu səfahətin ən pik nöqtəsidir. Məsumu yerində oturmaq. Vəlakin la ya'lamun. Vəlakin bu işi bilmirlər. Ki bu çox pis işdir. Və izə və o zaman ki ləqu. Ləqu yani görüşmək, ləqiyə, liqa məsdəridir, görüşmək. Və o zaman ki, görüşdülər, bizim tərcümədə görüşdükdə. Kimlərlə? Əllədinə əmənu. Və o zaman ki, görüşdülər, ləqu, vav burada faildir, onlar, yəni onlar. Kimilə? Əllədinə əmənu, möminlərlə, qalu əmənna, deyərlər, biz də iman gətirmişik Əmir Əl-Müminin vilayətinə. Və izə xələv, və o zaman ki, xələv. Gizlin qaldılar, xəlbətdə qaldılar. Xələv xəlbət sözündədir.
Vav burada faildi. O zamanki halvette kaldılar. Vav onlar. Halav onlar. Halvette kaldı. İlâ şeyâtînihim. İlâ burada ma'a manasındadır. Yani ma'a şeyâtînihim. Yani şeytanlarla birlikte. Yani münafıklarla. Kalu diyerler. İnna hakikaten biz ma'akum. Sizinle ülke şeytanlar. Dinde ve itikatta. Aleyhisselamın vilayetinde biz iman getirmiyoruz. İnnemâ yalnız. İnnemâ yalnız. Nahnu biz. Mustahzi'un elə salarıq, lağ edirik. Mustahzi'un feyli sifat. Mu'la gələnlər hamısı feyli sifatlərdir. Yəni istihza edənlər, edənlərik. Nahnu, biz mustahzi'un. Yalnız biz mustahzi'un. Biz yalnız istihza edənlərik. Məsxərə edənlərik. Allahu, Allah yastahzi'u. Feyli müzarid indiki zamandır. Allahu yastahzi'u. Allah elə salır, bihim onları. Yastahzi'u bi'lə gəlir. Ön koşmayla gelmiş. Hem de onları. Allah yastaziyu beyim. Allah onları ele salır. Necə ele salır onları? Dünyada ele salır bu zira ki, müsəlmanların ehkamlarını onlara vacib edib. Onlar da tezden durup sübh namaz kılmalıdırlar, zekat verilmelidirlər. Məcburdurlar. Ahirette de onların imanını silir. Ve bazı rivayetlerde var ki, onları o dünyada cehennemde Allah ile Allah eləcə, ele salacaq. Yani onlar cehennemde yana yana bir de qapı asılacaq cennetə. Və deyəcəklər oradan gəlin, girin tez cənnətə. Bunlar da qaça-qaça gedəcəklər o qapıya tərəf, yaxınlaşanda o qapı onlara bağlanacaq. Və bu da həmişə də davam edəcək. Başqa ayə var Quranda. Fəliyəvmə ləzina amənu minəl kuffari yəbhəkun. Həmin gün möminlər kafirlərə güləcəklər. Hətta ammələrdən, sünnilərdən də belə, əhli xilafdan da belə rivayət var imamın təfsirində. Ammə nəqlilir bir rivayət. Özü uzun rivayət. Bəli, buyurur, Allah da onları ilaq eləyəcək və yamuddu və uzadacaq. Burada əsl mənası uzadmaq, amma bir məna da var, yamuddu, yəni yumhiluhum. Yəni onlara möhlət verəcək, hum, onlara möhlət verəcək. Fi tuğyanihim, öz tuğyanlarında ya'məhun, kör körana qalmağı, ya'məhun. Öz tuğyanlarında ya'məhun, əmək sözündən, yəni kördürlər, kör qalacaqlar. Ulaika onlar. Ulaika mübtəda. İndi gələcək xəbər. Əllezina o kəslərdir ki, iştərav aldılar. Əllalətə zəlaləti azğınlığı bilhuda. Hidayətin müqabilində. Bir-bir də bay müqabilə edirlər. Hidayətin müqabilində. Hidayəti verdilər əlimin vilayətini. Onun yerinə zəlalət alırlar. Zəlalət də qeyri-məsum yerində oturub hakimiyyət eləmək. Fəma rəbihət ticarətuhum. Fayda vermədi. Ma rəbihət yəni fayda vermədi ticarətuhum. Onların ticarətləri. Və mə kənu və deyirlər onlar muhtədin. Hidayət olmuşlar. Muhtədin. Kanu, vav. Kanan ismidir. Muhtədin onun xəbəridir. Muhtədun demək olmaz. Çünki kanundan sonra muhtədin olmalıdır. Kanı onu cər nəsb alına salır. Cəmin də nəsbi iynədir. Həm nəsbi iynəndir, təsirli hal, həm də yerli hal iynə qutarır. Amma adlıq adı muhtadun olacaq. Bu kanı qoymur bunu adlıq alına düşsün. Və onlar hidayət olmuşlardan deyirlər. Məfəluhum, onların misalı, münafiqlərin yanı. Onların misalı, mübtədadır bu. İndi xəbər gələcək. Kəməfəlilləvi, o kəsin. Misalı kimidir ki? Kə kimi. Məsəl də misal. Əllədi o kəsin. O kəsin misalı kimidir ki? İstəvqada yandırıb nəran bir od. Bir od yandırıb. Fə beləliklə və yaxud belə isə. Və yaxud sonra mənasında verir. Sonra o zaman ki, əvaət işıqlandırdı o əzaətin faili hiyədir. Yəni o qayıdır oda. Od müənnəsi məcazidir. Yəni qadın cinsindədir məcazı. O zaman ki, işıqlandırdı od. Ma o şeyi ki, Havləhu, o adamın ətrafındadır, münafiqin yəni. Zəhəbəllahu binurihim, zəhəbə getdi deməkdir. Amma bi-lə gələndə bi-lə apardı deməkdir. Zəhəbəllah, aparacaq Allah, apardı Allah binurihim, onların nurunu. Və tərəkəhum və onları tərk etdi Allah. Fi zulümətin, qaranlıqlarda la yubsırun. Bir halda ki, onlar görmürlər. Cümlə haliyyədir bu. Fi zulümətin. La yubsirun və yaxud la zulmətin sifətidir. Bir zulmətlərdə ki, belə sifət var. La yubsirun, onlar görmürlər.
buyurur oyun akbar kitabında İmam Rıza Aleyhisselam'dan. İnna Allah la yusafu bitterk. Allah deyir ki, onları tərk elədim. Allah tərkə vəsf olunmaz. Yəni, heç kəsi tərk eləməz Allah. Heç kəsi tərk eləməz. Lakin o neyir? O zaman ki, Allah bildi ki, o insanlar küfürdən və zəlalətdən qayıtmayacaqlar. Mənəəhum əl-muavinə. Onlara kömək eləməyə mani olur. Yəni, onlara kömək eləmir. Lütf eləmir onlara. Və onlarla öz ixtiyarları arasında neyir? Fasılı yaradır. Boş yaradır. Yəni, əlini çəkir onlardan. Onlar da kafirliyi artırırlar. Qaranlıqlar çoxalır da ilə. Bir təfsirdə var ki, onlar odu yandırırlar bu dünyada və sonra da sönür, Allah Allah odunu söndürür. Bir mənası budur ki, rivayətdir əlbəttə, bu təfsirdir bu. Yəni, o dünyadakı iman adama lazımdır, əsas o dünyadır, orada Allah onları imansız qoyur. Summon, kardırlar, bukmon, laldırlar, summon cəmdir, bukmon da cəmdir, fuulun vəzindədir. Kardırlar, laldırlar, umyon, kordurlar, ahirətdə yəni. İmamları yoxdur, kordurlar. Necə ki, Allah Quran dükkanında buyurur, başqa ayədə və nəxşuruhum alə vücuhihim umyan və bukman və summa və biz onları üzlərinin üzərində üzərində onları diriləcəyik, cəm edəcəyik, diriləcəyik kör və kar və lalalında. Və həmçin dünyada da deyil, ola bilər, onlar yəni dünyada da ayə var. Ləhum qulubun, onların bir qəlbləri var. Quran-ı Kerim buyurur, La yafqahuna biha, o qəlblərlə dərk eləmirlər, düşünmürlər. Və ləhum əğyunun, və onların gözləri var. La yubsiruna biha, onlarla görmürlər o gözlə. Və ləhum adanun, onların qulaqları var. La yasma'una biha, onlar eşitmirlər o qulaqlarına. Yəni, haqqı eşitmirlər, haqqı görmürlər, haqqı dərk eləmirlər qəlblərlə, yəni ruhları ilə. Başqa bir ayda var, Fə innaha la ta'mal absar, həqiqətən gözlər kör olmaz. Vəlakin ta'mal qulub allati fi's-sudur. Lakin qəlblər ki, sinədədir. Sinədəki qəlblər kör olar. Bir ayədə var. Və tarahum yanurun ileykə və hum la yubsirun. Görərsən ki, onlar sənə baxırlar, amma dərk eləmirlər. La yubsirun, amma görmürlər səni. Bəli, Allah buyurur, summun bukmun umyun. Kardılar, laldılar, kördülər. Və hum la yarcaun. Onlar qayıtmayacaqlar. La inkardır. La yarcaun. Onlar qayıtmayacaqlar zəlalətdən, azğınlıqdan hidayətə.